Ya Allah, hər vaxtınız xeyir olsun, əziz xalqımız, əziz millətimiz. Allah sizlərə bərəkət versin. Əziz dostlar, bugün sizə Biləcəri qəsəbəsində paket kupsalı olan 2 mərtəbəli evimizi inşallah təqdim edirik. Gəl Tural. Deməli əziz dostlar, ilkin məlumat verim sizə. Evimiz sot yarımda inşa olunub, torpağın və evin kupsası var. Yəni buna paket kupsa dilə arasında. Əziz dostlar, evimiz 5 otaqdır. Deməli, 3 yataq otağı, 1 mətbəx, hamam sanitar qovşağı 2-ci mərtəbədədir. 2 otaq, 1 mətbəx, hamam və sanitar qovşağı isə 1-ci mərtəbədir. O gördüyünüz kimi qarajı da var əziz dostlar. Ümumən sot yarımda inşallah və evimiz çöldən çölə 9-un 10-a çıxır. Yəni 90 kvadrat, 2 mərtəbə eləyir 180 kvadrat. Əziz dostlar, bir şey də qeyd edeyim. Baxın, burada evimizdə bəzi pilləkəndə bəzi çatışmayan işlər var. İnşallah ki, bunlar da alan tərəfindən tamamlanacaq. Çünki qiyməti çox münasibdir əziz dostlar. Çöl rəngi qalıb məsələsidir, amma içəriləri tam təmirlidir. Bu qaraj hissəsini göstər. Qarajı göstər. Bir dənə maşın girərdir. Rahat bir maşın ora, bir maşın da həyətdə durur. Yəni 2 maşın rahat dura bilir. Çox geniş dəhlizimiz var əziz dostlar. 1 metr 85 santıdır bura. 2 metrə yaxındır ev sahibinin deməyinə görə. Hamam və sanitar qovşağı ayrı da dostlar, troll göstər qardaşım. Gördüyünüz kimi bura evin hamam hissəsidir. Tam təmirlidir. Sanitar qovşağı isə addenlidir, yəni Mətbəxi də göstər troll. burada solda evin mətbəx hissəsidir. Baxın əziz dostlar, burada belə bir qonaq otağımız var. Görsün troll. Şəxsi evdə əziz dostlar, özü üçün tikilmiş evdir. Bu isə yataq otağıdır. Troll qardaş demədi ev əşyalarından hansısa qalacaq ya yox. Yox. Yəqin ki, indi kombisi, bu O hesablar indi qalır da. Onlar Onlar aydın məsələdir. Onlar qalır. Qalırıq əziz dostlar, 2-ci mərtəbəyə. Hal-hazırda əziz dostlar, evimizdə yaşayış var. Yəni kombi, radiator, hər şey quraşdırılmış hazır vəziyyətdə, işlər vəziyyətdə də gördüyünüz kimi əziz dostlar. Su, qaz, işıq daimidir. Baxın dostlar, bu gördüyünüz pilləkənin yan tərəfi inşallah ki işlənməlidir. Elə də böyük xərci yoxdur əziz dostlar. Və daxil oluruq 2-ci mərtəbəyə. 2-ci mərtəbə əziz dostlar, demək olar ki tam təmirlidir. Hamam və sanitar qovşağında iş görülməlidir. Bir de burada film sistem qurulmalıdır. Yəni çox az bir iş qalıb əziz dostlar. Və burada belə bir geniş panorama qonaq otağımız mövcuddur. 2 pəncərəli. Bir göstər Tural. Buranı göstər. Buranı göstər. Gördüyünüz kimi bura hamam sanitar qovşağıdır. İşlənməlidir. Kafe metlağı vurulub, lambirini vurulmalıdır. Qalan hər bir şey işlənilib. Burada Qonaq otağıdır bəli. Tam tamına 6'nın 4'dədir. 24 kvadratdır qonaq otağı əziz dostlar. Bura isə gördüyünüz kimi 4,5'ın 380'ədir. Bir yataq otağıdır geniş, 4,5'ın 380'ə. Burada da 4'ün 380'ədir əziz dostlar. Bir geniş yataq otağı buradadır. Bura isə mətbəxdir. burada evin 2-ci mərtəbənin mətbəxidir. Şöyle buradan danışaq. Qiymət nə demişdir qardaş? Demək əziz dostlar, yəni də təkrar edirəm, evimiz Biləcəri qəsəbəsindədir. Məlik Aslanov küçəsi, Döngər 5-də yerləşir. Tam şəxsi tikilmiş evdə əziz dostlar. Nə iş görülübsə tam keyfiyyətlə görülür. Və paket kupsadır, yəni torpağın da, evin də kupsası var və ipotekaya da yararlıdır əziz dostlar. Küçəsi çox əladır, marşrutdan çox yaxın məsafədədir. Təxminən maksimum belə 100 metr olar 90 min marşrutdan və əks küçədə, arxa küçədə daha doğrusu 2 marşrutda. Oradan 7 marşrut xətti, 92 və 170 nömrəli marşrutlar. Əziz dostlar, qiymət də bugünkü gün üçün həqiqətən münasib qiymətdir. Deməli 155 min manata ev sahibi tərəfindən çıxarılıb satışa. İnşallah ki, real müştəriyə endirim olunacaq. Əziz dostlar, çox keyfiyyətli evdir. Yeri də mükəmməl bir ərazidədir.
Küçə bazar çox səliqəlidir. İnşallah gələn görəcək. Allah xeyir versin. Alana da, satana da, vəziyyət keçən hər bir kəsə inşallah. Əziz dostlar, hər birinizdən xahiş edirik səhifəmizi bəyənib, videolarımızda rəy yazmağı unutmayın ki, növbəti satışa çıxan evlərimizdən sizin də xəbəriniz olsun. Sizin də satışda əmlakınız varsa bizimlə əlaqə saxlayın, gələk çəkək, paylaşaq və satılmasında köməkli göstərək. Allah evi olmayanlara ev qismət eləsin inşallah.